Assalamualaikum, hörmətli internet tamaşaçıları. Mən Sultan Əli Tangor tumanından Markusovlarda qarşılaşdırılan kəsdir. Bunlar internetə qaltıb qaldıq. Aldığını şəhərdə işə olmagandık. Zavab verərsiz dedi, işə olmagandık. Zavab verər kimi yoxmu dedi, ikilər dedi, indi deyənə bilmişəm. Ya, otasıya rəhmət edəm, məmnunmuz digən işlərdən. Ona qulaq gəlçikə bitirmizi, qarşıda yeni başlası ilə şey yaptı. Ya xursanman, yaxşı bollar ekan, alda kirişmadı. Usta? Rahmat aga sizga. Rahmat, rahmat aga. Kamchilik bo'lsa ayting. Yo'q, hech qanday kamchilik yo'q. Endi bu kamchilik ustiga qo'ysak bo'ladi, o'sha kamchilik bo'lmaydi. Ha, nasib bo'lsa meni ham olib kelasiz, ustanovka qilib beramiz. Nasib inshaalloh.